Aleyküm selam. Allah sizi sağlasın uşaqlar. Sağ olun. Rəhmət. Uşaqlar rəhmət. Teymurlar dövlətinin banisi, Monqollara qarşı savaşan, Orta Asiyada Türkləri və müsəlmanları qoruyan, Türk oğlu Türkəm deyən dəmir sərkərdə Əmir Teymura həsr edilmiş Əmir Teymur muzeyinə gəldik. Bir anlıq olsa da həmin tarixi bərabər yaşayaq. Gəlin. ...1996-cı ildə açılan muzeydə 5000-dən çox əsər var. Onlardan yalnız 2000-dən çoxu muzeyin sərgi salonlarına nümayiş olunur. Muzeyin tavanları və divarları qızıl suyu ilə işlənilir. Qədim əşyalarından biri məhz burada yerləşir, qızıl suyuna çəkilmiş at yəhəri. Daha sonra Əmir Teymurun zamanında buraxılmış mis və gümüş pullar, təxminən 15-ci əsrdə olan pullar. Və Əmir Teymurun atasının qəbir daşından bir parça və Əmir Teymurun özünün qəbirindən bir parça da bu muzeydə yerləşir. Muzeyin bu bölümündə isə tanınmış siyasətçilər, prezidentlər zamanında buranı ziyarət edib öz ürək sözlərini yazıblar. 1996-cı ildə ümummilli lider Heydər Əliyev də bu muzeyi ziyarət edib və öz ürək sözlərini qeyd edib.